Hər vaxtınız xeyir olsun kanalımızın dəyərli izləyiciləri, 2-ci sinif Azərbaycan dili dərsləri ilə qarşınızdayıq. Bugün biz sizinlə elan mövzusunu öyrənəcəyik. Elan mövzusu dərsliyimizin 29-30-cu səhifələrini əhatə edir. Mövzuya proqramda 2 saat vaxt ayrılıb, əziz dostlar və cəmi 2 dənə standartımız var. Sinifin səviyyəsinə uyğun olaraq müəyyən edilən sadə əməli yazıları yaza bilməkdir. Əməli yazı dedikdə məktub, açıqca, elanlar nəzərdə tutulur əziz dostlar. Mətndə rast gəldiyi yeni sözlərin yazılış və tələffüzünü müəyyənləşdirmək üçün lüğətdən istifadə edə bilmək bacarığıdır. Öncəliklə, elan mətnini diqqətlə oxuyuruq, əziz dostlar. Daha sonra sözlük bölməsindəki şrift sözünə diqqəti cəlb edirik. Şrift sözü öyrənəcəyimiz yeni sözlərdən biridir. Müxtəlif formalı çap hərfləri deməkdir. Və daha sonra yazı nümunəsində riyaziyyat müəllimi Vaqif Axındov məktəbdə şahmat dərnəyi təşkil edir. O tanınmış şahmatçıları da dəvət etmək istəyir. Dərnəyə üzvlük haqqında elan yazmaqda Vaqif müəllimə kömək edin. Elanı bu şəkildə yaza bilərsiniz. Hər hansı bir tarix qoyarsınız, əziz dostlar, və məkanı yazırsınız. Gördüyünüz kimi qeyd olunub burada bir dənə dəvət şəklində. Tutaq ki, 15 oktyabr saat 12 tamamda məktəbimizin akt zalında və yaxud da ki, Heydər Əliyev mərkəzində Vaqif Axındovun təşkilatçılığı ilə şahmat dərnəyinə şahmatçıların hər biri dəvət olunur. Təşkilatçı Vaqif Axındovun şagirdlərinə biri deyə qeyd edə bilərsiniz. Əziz dostlar, bu şəkildə bir elan hazırlayıb Vaqif müəllimə bu işdə kömək edə bilərsiniz. Daha sonra elan mətnini altından xətt çəkilmiş sözdə hansı səhvə yol verilib deyə diqqət etmək istəsəz, sabah sözünü görəcəksiniz. Altından xətt çəkilmiş söz sabah sözüdür. Sabah sözü düzgün şəkildə sabah deyə yazılır. Yəni, sonunda H hərfi kimi yazılır. Və daha sonra lüğətdən istifadə qaydası yazılıb, əziz dostlar. Lüğət nədir? Əsasən, sözlərin düzgün yazılışını, mənasını bilmək üçün istifadə edirik lüğətlərdən. Sözlərin düzgün yazılışını göstərən lüğətlər orfoqrafik lüğətlərdir. Mənasını izah edən lüğətlərə izahın lüğətlər deyilir. Lüğətlər əlifba sırası ilə yazılır və bu da bizə sözləri asanlıqla tapmaqda kömək edə bilir. İkinci tapşırığa keçid alırıq. Lüğətdə xala sözündən sonra hansı sözə söz gələ bilər? Xala sözündən sonra təbii ki, xalça sözü gələr. Nəyə görə, əziz dostlar? Çünki x hərfi ilə başlayan sözlər x hərfi ilə də davam etməlidir. Üçüncü tapşırıqda aşağıdakı sözlərin yazılışını lüğət vasitəsilə dəqiqləşdir. Sözlərin həm yazılışını verib, həm tələffüzünü verib, əziz dostlar. Əhəng yoxsa əhəng, təbii ki, əhəng olacaq. Açar yoxsa haçar, düzgün cavabımız açar olacaq, əziz dostlar. Saat yoxsa saat, saat şəklində yazılır sözümüz, düzgün cavabımız saatdır. Axıllı yoxsa ağıllı, təbii ki, ağıllı düzgün formadır. Xahiş yoxsa xaiş, xahiş düzgün yazı formasıdır. Moruq yoxsa moruq, moruq sözün düzgün yazılış formasıdır. Qəşəng yoxsa qəşəng sözündə qəşəng sözün düzgün yazılış formasıdır. Kainat yoxsa kainat deyə soruşsaq, kainat sözü sözün düzgün yazılış formasıdır, əziz dostlar. Dördüncü tapşırığa keçid alırıq, verilmiş sözlərin düzgün yazılışını lüğətin kömək ilə müəyyən et və cədvəlin müvafiq xanalarına yazın deyir. Armud sözü tələffüz zamanı armud deyə tələffüz olunur. Yazılışında armud deyə yazılır. Sonuncu hərf də hərfdir. Konfet sözü. Konfet sözü konfet deyilir, amma yazılarkən konfet deyə yazılır. Doğuşan sözü əvvəlcə doğuşan deyilir, daha sonra dovşan deyə yazılır. Məqsəd sözü məqsəd, yəni q əvəzinə q, t əvəzinə d deyə yazılır, əziz dostlar. 5-ci tapşırıqda deyilir, aşağıdakı adları dəftərində əlifba sırası ilə yaz. Bunun üçün əlifba sırasındakı hərflərin nömrələrini, yerlərini daha dəqiq bilməliyik, əziz dostlar, əzbərdən. Və baxırıq ilk hərfləri eyni olan sözlərə. İlk hərfləri eyni olan sözlərin ikinci hərflərinə diqqət edirik, əziz dostlar. Görürük, ikinci hərfləri də eynidirsə, üçüncü hərflərinə diqqət edirik. Üçüncü hərfləri də eynidirsə, deməli, dördüncü hərflərə baxmalıyıq. Kəmalə, Nərminə, Natiq, Kamil, Kamran sözlü ardıcılıqla yazsaq əlifbə sırası ilə Kamil birinci, Kamran ikinci, Kəmalə üçüncü, Natiq dördüncü, Nərminə isə beşinci söz olacaq.
Beləliklə, əziz dostlar, elan mövzusunun dərsliyimizin 29-30-cu səhifəsindəki tapşırıqlarla bir yerdə öyrənmiş olduq. Sehirli söz mövzusunda görüşmək ümidi ilə, hələlik.